Bir State of Play-də geridə qoyduq. Açığı bütün oyunları bu videoda tək-tək danışmayacağam. Digər oyunları qısa video olaraq paylaşmaq üçün var. Bu videoda isə əsas məqsədimiz yeni çıxacaq olan God of War oyunu haqqında danışmaqdır. God of War'ın istər köhnə oyunları, istərsə də təzələr çox əfsanə oyunlardır. God of War 2 demirəm hələ, inanılmaz epiklikdə bir oyun idi. Bu God of War oyunlarının hər birinin ortaq zədə ana personajın Kratos olması idi. Amma yeni God of War oyununda siz buna nə qədər God of War deyərsiniz, orası sizə qalıb, ana personajımız Kratos olmayacaq. State of Play yayının sonunda God of War Love oyununa, bu arada oyunun adı budur, uzun-uzadı gameplay fraqmenti göstərildi. Dediyim kimi ilk dəfə bir God of War oyununda ana personajımız Kratos deyil. Onun yerinə Kratos'un ölən arvadı Faye eləyiblər baş personajı. Bu arada oyunun rejissoru Cory Barlog'dur. Bu adam eyni zamanda ikinci oyunun və dördüncü oyunun da rejissoru olub. Bu baxımdan bəlkə oyuna biraz gözlənti qura bilərik. Oyun God of War 4-ün başlanğıcı Faye'ni yandırdıqdan sonra onun başqa diyarda gözlərini açması ilə başlayır. Mən bu oyunun Faye'nin keçmişini anlatmasını gözləyirdim, amma onun yerinə yeni bir hekayə yazmağı seçiblər. Deyilənə görə Faye'nin getdiyi yer digər mitolojilərdəki tanrıların öldükdən sonra gəldiyi bir yerdir. Yəni əgər eləsə köhnə oyunlardakı Zeus, Poseidon kimi tanrıları da görmə ehtimalımız var. Amma yox, bu adamlar Kratos'un keçmişi ilə yüzləşdiyi God of War Valhalla DLC-sində belə bunu eləmədilər. Ümid eləyirəm görərik, amma görmə ehtimalımız çox azdır, o da deyim. Fraqmentdə göstərilən düşmənlərdən biri Misir mitolojisindən çıxmış kimi idi. Kratos'un Misirdə olduğu bir komiks vardı və yaxud gələcəkdəki oyunlarda Kratos'un Misirə gedəcəyi deyilirdi. Bəlkə hekayəyə bir şəkildə ora bağlaya bilərlər. Bir də mən bu oyunun hack and slash olmasını da gözləyirdim. Onun yerini 4-cü oyun və Ragnarok'dakı kimi Çin kamerasından istifadə elədilər. Ən azından tullanmaq var. Bu da bir müsbət cəhətdir. Bildiyiniz ki, God of War 4 və Ragnarok'da xüsusi yerlər xaricində tullanmaq mümkün deyildi. Bu oyunda isə artıq mümkündür, hətta havada kombo falan da eləmək mümkün ola bilər. Bildiyiniz kimi köhnə God of War'larda Kratos həmişə tək gəzirdi. Onun quyruğuna ilişən heç kim yox idi. Amma God of War 4-dən sonrasında Kratos diqqət elə, Kratos düşmən var, ora get Kratos, bura get Kratos deyən adamlar peyda oldu. Təəssüf ki, bu sistem Faye oyununda da olacaq, amma biraz qəribə şəkildə. Bizə yol göstərən slime və yaxud tülkiyə bənzər bir canlı var idi. Tülkiyə bənzəri keçdimi? Slime nədir sən Allah? Bir də bu slime bizim yanımızda savaşa da bilir. Açığı bu mənzərə mənə olduqca qəribə görünür. Oyunun aksiyonu falan məncə olduqca yaxşı idi. Savaşlar falan o göstərildiyi qədər xoşuma gəldi. Bəzi səhnələrdə God of War'ın o əfsanə epikliyini hiss eləyə bildim. Qrafikalar da pis deyildi. Günümüz oyunların qrafikası səviyyəsində idi. İndi isə gələk əsas mövzumuza. Kim niyə Faye ilə oynamaq istəsin? Yox, niyə məhz Faye? Mənim üçün Kratos'un köhnə arvadı olan Kallisto ilə Faye arasında heç bir fərq yoxdur. İkisi də ölüb getdi. Baxın, bu oyunun adı fərqli olsa, hə okeydir, amma sən gəlib oyunun adını God of War eləsin və Kratos'dan başqa baş personaj qoysun, mən sənə söyərəm. Düzünü danışaq, Faye personajı buradakı heç kimin vecinə deyil. 4-cü oyunu yandırdığımız Ragnarok'da isə 5 dəqiqə görsənən bir personaj niyə vecimizdə olsun axı? Heç olmasa keçmişi danışsaydı, Faye ilə Kratos necə tanış oldu, Kratos bir diyarlara necə gəldi, ona da okey deyərdi. Amma bu gedişat nə bilim, böyük ehtimalla gələcəkdə də Atreus'la oynayacağımız bir oyun gələcək. Yəni biz köhnə Kratos'un vəhşi tərəfini görmək istədikcə bunlar qarşımıza yan personajları çıxardır. Ümid edirəm God of War remake ləğv olunmaz, heç olmasa orada adam ağıllı Kratos görərik. Siz də bu oyun haqqında fikirlərinizi şərhlər bölməsinə yazmağı və mənə dəstək olmaq üçün video bəyənməyi unutmayın.